Salam dəyərli izləyicilərim, bugün mən sizə Zabratda gözəl bir yerdə 4 otaqlı ev o şok qiymətə. Deməli ora bir yataq otağı, bura ikinci yataq otağı. Şok qiymətə bir dənə ev. Qiyməti 85 min manatdır. 85 min manat. Çox gözəl evdir. 3 yataq otağı, bir dənə zal. Bax, burada zal. Görürsünüz, böyük, qəşəng. Koridor sistemindəndir. Sənəd bələdiyyədir, amma qiymət 85 min manatdır. Pəncərədən baxanda görürsünüz, həyət nə gözəldir. Siz bir dənə o tərəfə keçin. Burada bax, koridor sistemindəndir. Çox qəşəng evdir həqiqətən. Hə, siz çölə çıxa bilərsiniz 2 dəqiqə. Bax, buradan görürsünüz, həyəti nə qəşəngdir, yaşıllıqdır. Həqiqətən çox gözəl evdir. Hə, çıx oğlum, çıx get. Bax, burada evin yan tərəfinə keçid. Görürsünüz, nəyindədir. Sonra bura həyəti. Qardaş, siz nəyə qaldınız? Biraz bu tərəfə keçərdiniz, mən buranı çəkərdim də. Bax, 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 görürsünüz həyəti. Bax, orada hamam tualeti var. Yay mətbəxi, kombi damı, reşotkaları, yaşayışlı evdir, super evdir. Qiymət 85 min manatdır. Qiymətli ev sahibi yenə bir yüngülvari endirim eləyəcək.